seçici. Ya bu məsələdə Bəxtiyar Hacıyevi dəstəkləmədin, eləmi? Dəstəkləmədiniz. Söhbət Bəxtiyar Hacıyev məsələsi deyil. İndi bu gün Azərbaycanda siyasi həyatda müzakirə olunan məsələ nədir? Bizim regionumuz Rusiyanın təsir altındadır ya təsir altındadır, çıxır mı təsir altından? Biz qərbə inteqrasiya edirik, Türkiyə ilə münasibətlər sistemini inkişaf elətdiririk. Türk dünyası ilə yeni sistemə keçirik. Yoxsa Avrasiyaçılıq deyən istiqamətdə Türkiyədə var, biz də onun içindəyik, bu istiqamətdə gedirik. İstiqamət haradır? Bilirsiniz ki, əsas ictimai siyasi müzakirələrdə, müzakirə olunan bu məsələdə hər bir istiqamətin özünün cəmiyyət içərisində ideoloji tərəfdarları var, onu o siyasəti həyata keçirən zümrələr var. Azərbaycanda qərbin demokratik istiqamətləri dediyimiz ideoloji ekspansiya işlərinə, istiqamətlərinə biz harda görürük, məsələn, hansı siyasi ritorikada görürük? Məsələn, AXCP-nin deyək ki, siyasi istiqamətləridir, qərb demokratiyası və s. burada standartlarının tətbiqi. İndi yerin yaranan Kaspiyan Platform dediyimiz, Kaspiyan Plaza'da yerləşən, oradakı ofisdə yerləşən o platforma da təbii ki, qərbin layihəsidir və qərbin layihəsi kimi maliyyələşdirilir. O platforma vasitəsilə bugün küçələrdə aksiyalar maliyyələşdirilir. Hansı aksiyalar? Məsələn, feministlərin aksiyaları, son baş verilən aksiyalar. Bu da bilinən məsələdir ki, məsələn, tərtər işində bu millətin, bu xalqın on minlərlə insanı işgəncə görüb, ağlasığmaz işgəncələr görüb özdə, inkvizasiya dönəmində olan, məhkəmələrində olan işgəncə. Amma heç biz Amerika səfirliyində bu tərtərin 5 ildir küçələrdə ağlayan, qışqıran şəhid anaları, şəhid xanımları, türmədə 20 il, 25 il üzərində həbs olan onlarla günahsız insanın, valideynlərinin ahı, naləsi qərb cəmiyyətlərini, səfirliklərini, məsələn, Amerika Birləşmiş Ştatlarının səfirliyini və ya Fransa səfirliyini diqqətini cəlb eləmir. Amma bir feministin hansısa bir pozulan hüququ, ola bilər gerçəkdən pozulub, var belə hallar, çatışmamazlıqlar, bu başqa məsələdir. Amma o şirdilir. Niyə? Çünki qərbin Azərbaycanda demokratiya üzü yoxdur ki, demokratiya marifçiliyi üzü yoxdur ki, siyasi spektrlə, QHT-lərlə, demokratiya marifçiliyi, hüququn, ədalətin üstünlüyü ilə bağlı istiqamətlərə pul xərcləmir ki, qəlb əsas layihələr Azərbaycanda 3 istiqamətə verir. 20 ildir bu bələdi. Bir dəfə sizin efirdə demişəm, yenə təkrarlayıram. LGBT, deməli, qadın hüquqları, feminizm və ekaktivizm. Bu üç istiqamətdə qərbin burada özünü ifadə eləmə mexanizmləri bundan ibarətdir. Və təbii ki, mən bu ölkədə Rusiya təsirlərindən azalan ictimai və dövlət içərisində və cəmiyyət ayağında təsirlərin yerinin qərbin doldurmasından çox Türkiyə ağırlıqlı, daha mühafizəkar və milli sistemin doldurmasında bir siyasətçi kimi maraqlıyam. Bu mənada Harvard məzunu olan, demokratik dünyanın burada səfirliklər vasitəsilə, diplomatik əlaqələr vasitəsilə legitimliyini qəbul elətdirmiş diplomatik münasibətlərdə yaranmış şərtlərdən, legitimliyini qəbul elətdirmiş bir siyasi personanı normal söymədən, təhqir eləmədən tənqid eləmə haqqına sahibəm. Yəni, əgər bunun adı, zaten siyasətdə ideologiyalar, bir var bunun adına məsələn bəzən durur deyilər ki, bu gözdən salmadır, kimsə kimi gözdən salır. Qardaş, əgər mən inanıramsa ki, sənin qoyduğun siyasi vizyon və istiqamət mənim milli sistemimə, milli kodlarıma, milli dövlətin üzərində durduğu ailə dəyərlərinə, prinsiplərinə, digər məsələlərə, qadın hüquqlarına, LGBT məsələsində baxışa, bütün onlarda toplumumun sosial kodlarına uyğun deyil və qlobal bir iradə bütün dünyada toplumların sosial kodlarını sıradan çıxartmaqla, nüvəsini parçalamaqla, daha tabi edilən və idarə olunan insan kütlələri formalaşdırmaq istəyir bir siyasi reallığını qəbul eləmiş adam kimi. Bunun bu ölkədəki icraatçısının kim olmasından asılı olmayaraq, mən onunla siyasi rəqabət aparıram. Yəni, mən də öz bildiyim baxışı ortaya qoyuram. Amma durub da
Hər hansı bir Harvard qutaran adam durur deyirsə ki, sən əgər deyən kimidirsə belə-belə, yox sən deyən kimi deyilsə belə-belə deyib söyüş söylməli deyil. Polemikaya gəlməlidir. Əvəz Zeynallıya deməlidir ki, əvəz Zeynallı, təşkil edin, siz həqiqətən də Xural TV azaddır bu mənada, Azərbaycanın da siyasətin debat hissəsi deyəcəyimiz şeyin olmaması böyük bir əksikliyidir Azərbaycan mediası üçün. Siz bunun öncülüsünüz. Az çox siz təşkil edə bilirsiniz debat. Məsələn, çıxıb siyasi partiya rəhbərlərini, açıq-açıq siyasi başlarını falan bundan çəkinirlər, edə bilmirsiniz hələ ki. Amma kifayət qədər də ciddi bu efirdə. Məsələn, deyib, Xədicə İsmail yazmışdı ki, İlqar Məmmədovdan razılıq almışam, Əli Kərimlidən də hər ikisinin debatını təşkil edəcəm. Üstündən iki ay keçdi. Debat təşkil olunmadı, ben bir status yazdım ki, məsuliyyətli olmaq lazımdır. Yani söz vermişdir, sən də söz verdin, ictimai adamsan. Gəlmirlər səni. Gəl, demək istəyirəm, bəli, gəlmirlər. Naza çəkil sözlərini nə eləyək? Ay, sağ ol. Amma siz çalışırsınız, bu debatı yaradasınız. Bu debat olmalıdır. Cəmiyyət nə zaman anlaya bilər, kim doğru deyir, kim yalan? Kim haqlıdır, kim haqsız? Hamı tək başına çıxıb, mən Bəxtiyar elə onu buradan səsləyirəm, Bəxtiyar Hacıyevi, elə Sahib bəylə. Bu məsələdə bir debat eləməyə məncə ehtiyac var. Xəttərəcif Harvardı qutarıb. Ən bahalı mühazirə deyən siyasətçilərdən dərs alıb. Çox böyük müayişə işləyən professorlar liderlik bacarıqları keçiblər. Üstəgəl özü bugün, məsələn o gün bir mühazirəçi idi özünün o Kaspian platformunda. Adaptiv liderlik. Liderlik keyfiyyətlərini ortaya qoymalıdır da rəqabətdə. Əgər söyüş nə zaman ortaya çıxır? Mən Allah eləməsin, siz məni söyüsəz, mən sizi söyərəm də. Amma tənqidə görə, necə sən bunun Harvardda öyrətməyiblər, yaxşı bu pul verəndə, ön seminarlar orada, grant verəndə. Sizi söyüb görüb, Bəxtiyar. Yox, yəni deyir ki, əgər sənin tənqidlərin, ki, sən deyirsən ki, bu, əslində mən nə deyirəm? Mən deyirəm ki, bu Kaspian platform layihəsi razılaşdırılmış bir şeydir. Bax, indi bugün nə olur? Bəxtiyar Hacıyev götürür, yazır ki, parkovkadan yığılan pullar polis rəislərinə gedir. Və səhərsi günü yazır ki, Daxilişlər Nazirliyinin, Mətbuat Xidmətinin rəhbəri Ehsan Zahidov mənə zəng eləmişdi və dedi ki, sizdə elə faktlar varsa təqdim eləyin, hə, mən də dedim, məndə elə bir faktlar yoxdur. Ardınca deyir ki, Fuad Muradov mən demişdim ki, siz göndərmişsiniz, yoxsa hansı olar da mənə dedilər ki, Fuad Muradovu Prezident Aparatında Ədalət Vəliyev şöbəsi göndəribdir. Üçüncü gün yazır ki, mən Ədalət Vəliyevin o işin təşkilindəki rolu ilə bağlı hakimiyyətin iki qurumu ilə əlaqə saxladım. Mənə dedilər ki, elə bir şey yoxdur. Fuad Mövsey, Daxilişlər Nazirliyi yalan deyir. Sanki bütün dövlət aparatı işini gününü bıraxıbdır. Bəxtiyar Hacıyev nəsə yazır, dövlət aparatı zəng eləyir. Belə bir algı var ki, bu dövlət aparatı Bəxtiyar Hacıyevdən çəkinir. Məsələn, narahat olur Daxilişlər Nazirliyi, deyir zəng eləyir ki, sən cəmiyyəti yönətdir. O deyir, Ədalət müəllim deyir ki, o bizlik deyil. İki dənə də qurumdan soruşursan, o da deyir ki, həqiqətən Ədalət müəllimcilik deyil. Daxilişlər Nazirliyi özü elə deyibdir. Onu götürür, yazır. Hamı ciddi müzakirə eləyir. Bir algı yönətimi var, bir proses var. Bir bəlli çevrələr var, yaradıblar. İndi onu yazdığına Daxilişlər Nazirliyinin cavab verməsində nə qəbahət var? Cavab verir də. Cavab verir ki, sürsünlər, şişirsinlər. Qərb burada ideologiya, siyasətlə məşğul deyil. Qərb burada o zümrələri... Bizim də bir çox xəbərlərimizə Daxilişlər Nazirliyi dərhal... Amma siz Daxilişlər Nazirliyini aşağılayıb təhqir eləmirsiniz ki? Yox, mən kimisə, niyə təhqir edeyim ki? Amma Bəxtiyar Hacıyev təhqir eləyir. Üstəgəl onu tənqid eləyənə deyir ki, mən söhüş qoyacam ki, sən düzdüysən, mən düzdüysən. Mən də deyirəm ki, Harvard qutarıb, o mühazirələri dinləyib, söhüşlə bu problemi həll eləmək olmaz. Tutaq ki, biz həqiqətən səhv eləyirik, sən şəhər deyirik. Sən demokratsan, bu ölkədə demokratiya gətirmək istəyirsən, sən də Hillary Clinton görüşmüşdü, ona görə çəkinirlər. Həqiqətən mən etiraf edirəm ki, biz türmədə olanda da elə idi. Bəxtiyar Hacıyev gəlirdi, maşın götürürdü, aparırdı danışıqlara, Eurovision ərəfəsində olurdu. Zollaq, bəli, həbsxanada. Bəxtiyar Hacıyev mənlə məsləhət edirdi, məsələn, ondan əf yazmaq tələb olunurdu. O yazdığı yazı ilə bağlı məsələlər, xeyli müzakirələrimiz olur. Mən normal tənqid edirəm, mənim üçün fərqi yoxdur.
Bəxtiyar Hacıyevin söhbət şəxsi uğuruna qısqançlıq deyil bu. Bu, ümumən bir qurulu sistem var. İndi durub Harvard qutaran bu ictimai fəal. Parkovqanı görür, məsələn, tutaq ki, iqtisadiyyat sahəsində gedən və ya təhsildə bu gün müzakirə olunan tamaşaçısında bayaq təhsili nəzərdə tuturdu. Məsələlərdən danışmaq daha önəmli deyil, nəinki Parkovqadan danışmaq. Mən burada ayrıca tez deyirlər zarafatla ayrıca kimisə hansısa qurumsa Daxili İşlər Nazirliyinə və s. müdafiə eləmək deyə fikrim yoxdur. Amma bir ümumi aparılış istiqamətlər var. Məsələn, Dövlət Departamentində Daxili İşlər Nazirliyini hədəf almışdı Hüseynlə bağlı. Feminist bu ölkədə durur gedir Daxili İşlər Nazirliyində Hüseyin şöbən deyək ki, o Hüseynə qırmızı boy ata bilir. Amma bir deyək ki, siyasi fəal hansısa bir başqa ideoloji istiqamətdə bunu eləyib, cəzasız qala bilərmi? Və ya Bəxtiyar Hacıyev özü bunları eləyib. Deyək ki, ofisdə yenə davam eləyə bilər ki, bir siyasi razılaşma var, bir istiqamət var. Qərbin ortaya qoyduğu bir konsepsiya var, bir modeldir, işləyir. Feminizm ayağı gücləndirilir, digər demokratik, daha liberal çevrələr təşkilatlandırılır. Bu istiqaməti mənim siyasi tənqidim normaldır. Burada qeyri-adi nə var ki, bu gözdən salma məqsədi ilə deyil ki, mən həqiqətən də mən istəmirəm bu ölkədə Rusiyadan boşalan yerləri, daha çox qərb təsirləri tutsun, fərqli ideolojilər qazansın. Mən istəyirəm Türkiyə ağırlıqlı daha mühafizəkar istiqamətlər tutsun. Onun da çözümü nədədir? Tamaşası necə müəyyənləşdirib qərar verəcək? Burada debat olacaq, debatda biz danışacağıq, siz də suallarınızı verəsiniz. Tamaşasılar da qarşılıqlı, kiminsə izahında debat ona görə faydalıdır ki, ola bilər tamaşaçı bilmir o izahı, moderator da bilmir ya da qəsdən onu üzünə vurmaq istəmir, tamamən danışdırmaq üçün. Amma debatda, siyasi rəqabətdə hər detal müzakirə olunur, tamaşaçında bir bitkin qənaiyyəti formalaşdırır, siyasətində təbiəti budur zaten.